Eldar Həsənov yəqin ki, hamınız tanıyırsınız. Mən bu rejimin mahiyyətini istəyirəm, sizə çatdıram bir daha. Eldar Həsənov, əsən vətənlər, Respublikanın baş prokuroru olub uzun millər. Elərin vaxtında. Sonra da olubdu səfir Avropada bir neçə dövlətdə, 2-3 dövlətdə səfir olub. Baş prokuror olduğu dövrdə mənim Eldar Həsənovla mən də vəkil olmuşam. Bir çox görüşlərim olub, münasibətimiz olub, apadığımız işlərlə bağlı. Mən o adamı tanımışam və onun bu rejimə nə qədər sədaqətli olduğunu o görmüşəm. Və dəfələrlə onu qıramışam ki, qardaşım, sən səhv yoldasan. Bu rejimə qulluq eləmək olmaz. O da məni inandırmağa çalışıb, yox, mən səhv yoldayam. Gör, Heydəriyev doğrudan da dahidi nədir? Mən keçməliyim onun tərəfinə. Mənim Eldar Həsənovla bu barədə şəxsən onun kabinetində, iş otağında dəfələrlə söhbətim olub. Bir Allah şahiddir ki, apardığım işlərin hamısında Eldar Həsənov həmişə mənlə siyasi məsələdə mübahisə eləyibdi. Amma hüquqi məsələləri görüb ki, mən, o bilirdi ki, mən heç bir vaxt naqişə getirərəm. Hansıca çıxmışamsa onun vaxtında hamısını udmuşam. Və yaxşı da pul qazanmışam vəkil kimi, onu da deyim o vaxtı. O apardığım işlərə görə. Və günləri bir gün əslən vətənlər 2017-ci il idi. 2017-nin axırı 2018-in əvvəlində Avropada bir adamın bir problemi yarandı Macaristan tərəfdə. Məndən xahiş elədi ki, ona kömək edeyim mən. Dedim, mənim kömək imkanım yoxdur. Diqqətlə qulaq alsın, bu şeylərin hamısının ictimai siyasi əhəmiyyəti var deyə mən sizə danışıb vaxtınızı alıram. Dedim, ama orada Eldar Həsənov bizim səfirdir. Lazım gəlsə, de görüm, onun imkanı, dedi, ha, Eldar müəllim əgər desəz, mənim problemimi 5 dəqiqə həll edə bilər. Mən onda Eldar Həsənova nömrəsini tapdım, zəng elədim mən səmətənlər. Eldar Həsənov mənim telefonumu açmadı, götürmədi. Mən onun nə qədər ehtiyatlı adam olduğunu gözəl bilirdim, amma məcbur idim o. Mənə ağız asan adam o qədər mənim üçün vacib, hörmətli insan idi ki, mütləq mən onun işinə, problemini kömək eləməliydim. Eldar Həsənov açmadı, mən də bunu belə başa düşdüm ki, yəni məni narahat eləmə. Sonra mən ona zəng eləmədim. Üstündən bir 3-5 gün keçmişdi. Mən oturmuşdum bu hakimiyyətin dağıtdığı montindəki evim ki var, onun birinci mərtəbəsində mənim 30 kvadratlıq bir dənə ofisim var idi. Oturmuşdum orada. Bir nəfər yanıma gəldi. Kim olsa yaxşıdır. Ağlınıza gəlməz. İlham İsmail. Mən İlham İsmail'i onda ilk dəfə idi belə ayağını görürdüm. Bilirsiniz de söhbət hansı İlham İsmail'dən gedir. Əlbəttə var. Hissədə xəyanət var. Əlbəttə var. Var idi mi vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var. Onlar haqda ifşa olundular. Rəqəmləri böyüdürlər ki, miqyas böyüdür. 369 nəfərdir. 1767 nəfər, bəlkə də Respublika Hərbi Prokurorluğunun işin şəhər müdaxiləsi olmasaydı, bu 6700 nəfər olardı. Burada xəyanət var idi. O 369 nəfər cəlb olunanların içərisində ermən tərəfə işləyənlər var idi. Məsələlərin işgəncə ilə, yəni ki, ifadələrin işgəncə ilə alınması, satqıcılığın məsələsini mən bir şəxs olaraq inanmıram. Bu işin belə də ki, mənbəyində satqıcılıq olub. Söhbət bu İhlam İsmail'dan gedir. Siz hayatın gözəliyinə baxın, marağına baxın. Bu girdi içəriyə, xoş gördüyünüz, əsiz nə var, nə yox. Mən bunun adını işitmişəm, moderator azda yazdığı dediyim müsahibələri izləyirəm, baxıram və bunun kimliyini dəqiq bilmirəm mən. Amma siyasi mövqeyinin qeyri-müəyyən olduğunu, riyakar insan olduğunu yazılarını sezmişəm, tanımışam bunu. Üzə vurmuram. Salam, əleyki salam. İlham bəy, nə yaxşı belə? Dedi, məni Eldar Həsənov göndərib. Eldar Həsənov. Dedim, Eldar Həsənov kimdir? Mən bilirəm, bu adam hökumətə itidir.
Ben bilirim bu İlham Sabah'ı ben tanıyorum. Diyelim derim bütün yazılarıyla, verilen müsahabeleriyle esas məqamlarda rejime nökəsiliyle bunu ben tanımışam. Tabi yok ki Azərbaycan o siyasi mühiti ki var. Bunların 99% ben şəxsən əla tanıyorum. Çünkü birinci gündən Azərbaycan siyasetinin mətbəxində qaynayırıq bir yerdə. Hamı birbirini əla tanıyır. Keçmişin, ailəsin, hərəkətlərin hamı birbirini əla tanıyır. Mən də bunu tanıyıram. Təəccübləndim mən ki, bilmirəm axı Eldar Əsənovun bunun əlaqəsi var. Dedim, ola bilsin ki, bunu imtihan göndərib ki, mənlə Eldar Əsənovun əlaqəsi olub olmadığı müəyyənləşdirsin. Çünki mən zəng eləmişəm. Ola bilər, o zəngi qeydə alıblar. Dedim, başa düşmədim, nə Eldar, mən tanımam, nə Eldar Əsənov? Dedim, bəs səfirimiz də baş prokuror keçmiş. O mənə göndərdi ki, sonra zəng eləmişsiniz. Soruşdu ki, ki soruşdu nəyinlə bağlı zəng eləyib. Mən yenə şeylədim. Dedim ki, yox, mən zəng eləməmişəm. Dandım. Fikirləşdim ki, görüm bu hardan gəlir mənim üstümə? Nəyə öyrənmək istəyir? Bu başladı mənə bəzi məsələlər deməyə. Mən bildim ki, bunu Eldar Əsənov göndərdi oradan da. Ki, nə yaxşı bəs zənglənməyə üstün? Mən də buna nə deyim? Mən bunu deyə bilmərəm ki, filan kəsin orada problemi var, filan iş var, bunu mən deyəcəm. Dedim, heç bir şeydə pul mənə lazım idi, borç pul istəyirdim. Bir 30 bin dolara ehtiyacım vardı, onu istəyirdim. Ki, görün, mənə boş verə bilər, yoxsa yox. İlham İsmail dedi, bilirsən də onun vəziyyəti pisdir, yaxşı deyil, nə deyil, nə deyil. Bir də dedi ki, bəs Qurban müəllimə denən ki, əgər siyasi məqsədlə mənə zəng eləyibdirsə, siyasi proseslərlə bağlı, xahiş edirəm mənə o işlərə qatmasın. Eldar Əsənovun adından bu İlham İsmail ağa mənə deyir bunu. Məni qatmasın. Mən Əliyev ailəsindən sədaqətliyəm, səhətimdə problem var, xəstəyəm, uzaqlaşmışam siyasətdən. Bu sözləri mənə İlham İsmail deyib. Eldar Əsənovun adından. Mən dedim, əşi, nə siyasət, nə zədə, ki, rəhmətli, nə olur, mənə borç pul lazım idi, pul istəyirdim. Yoxdur, yoxdur, deyirsən, onu kasıbdır, imkanı yoxdur, lap yaxşı. Və çıxdı, getdi İlham İsmail. Mənim heç şübhəm yoxdur ki, Eldar Həsənovun həbsində günlərin bir günü gələcək, bu yaramaz İlham İsmailin rolunun olduğu məyənləşəcək. Heç bir şübhəm yoxdur mənim buna. Amma əziz vətəndaşlar, Eldar Həsənovun taleyi hamınıza, xüsusilə də bütün məmurlara örç olmalı, görç olmalı, nümun olmalı, dərs olmalıdır. Həmin Eldar Həsənov mənə xəbər göndərəndə ki, məni siyasətə qatmasın, mən Əliyev ailəsində sədaqətliyəm, mən onun çörəyini yeyirəm, Allahın yoxa onun çörəyini yeyirəm. Eldar Həsənov deyirdi ki, mənə xəbər göndərdi ki, mən Heydər Əliyevin çörəyini yeyirəm. Mən bu ailəyə sədaqətliyəm və siyasətdən uzaqlaşmışam. Eldar Həsənov kimi bir adam, niyə deyirəm, Həsənov kimi bir adam? Baş prokuror işləyib, diplomat işləyib, Azərbaycanın son 20-30 illik siyasətində olan qaynayan və bu rejimin bərkiməsi və uzun ömürlü olması üçün fəaliyyət göstərən bir nömrəli adamların sırasında olanlardandır Eldar Həsənov. Vaxtında dedim, mən siyasətə qoşulmuram. Halbuki mən onu dəvət eləməmişdim siyasətə. Başqa bir söz deyəcəkdim ona. Bir gün inşallah Allah qapısında görüşəndə deyəcəm. Amma siyasət ondan məşğul oldu. İndi Eldar Həsənov həbsxanadadır. Onun məhkəmədə bir hakimlərə müraciəti var. Mən şəxsən onu qulaqlasanda bir huşunas kimi bir insan kimi ürəyim ağrıyıb. Mən Eldar Həsənovu o vəziyyətdə görmək istəməzdim. Baxmayaraq ki, Eldar Həsənov baş prokuror olduğu dövrdə çox böyük səhvlər buraxıb, çox böyük yanlışlara yol verib, insan hüquqlarının pozulması ilə bağlı müəyyən məsələlərdə iştirakı var. Xüsusilə amonçulara qarşı o vaxt onun gördüyü tədbirlər heç bir zaman tarixdən silinməyəcək. Amma istənilən halda mən Respublikada
baş prokuror olmuş, Azərbaycanın xarici ölkələrdə səfir kimi təmsil edən istənilən adamın söhbət yerlərdən getmir təkdən. Hər hansı bir məmurun bu hala düşməsini istəməzdim. Mənim ürəyim ağrıdı, amma hamıya köç olsun deyə onunla müraciətini müəyyən səsdə problemlər var, xahiş edirəm səbirlə dözüm qulağı alsın, sizə təqdim eləmək istəyirəm. Diqqət ekrana. Amma paylaşmaq o bəyənməkdən çıxmasın deyəsən, başımız qatışıbdır, bayaqdan bəyənmə eləmirsiniz. 5395 nəfər bu dəqiqə bizdə izləyir YouTube-da. Minlərlə adam da Facebook-da, Anaklassik-də, Kontakt-də və şeydə, Twitter-də. Mən çox xahiş edirəm dostlar. Mütləq paylaşın. Ən az 2000 adam paylaşsa, bu deməkdir ki, bizdə YouTube-da canlı baxış birdən bir orada 9000. Bir paylaşın, görün. Sizin hörmət etdiyiniz insanlar sizi hörmət edirlərmi? Sizdən eyni ideyanı, əqidəni bölüşürlərmi? Çox xahiş edirəm. Bir də gəlin kanalımızın abunəsini tezliklə, heç olmasa bugün sabah 60.000-ə çatdıraq. Çox xahiş edirəm dostlar, bir dəqiqə bizi izləyənlər. Evinizdə kimin əlində telefon var? Hamımızın bilirəm ki, uşaqların telefonu var. Alın təzili. Bizim Azərfilm kanalına abunə olun. Simasız TV-yə abunə olun. Kim TV-yə mütləq abunə olun. Çox xahiş edirəm sizdən. Abunə olun ki, tezliklə bir 100.000-ə çataq, bu bağlanma təhlükəmiz aradan qalxsın. Yoxsa hər an Azərfilm dayana bilər. Və maddi köməyinizi bizdən əsirgəməyin. Mən sizdən çox-çox xahiş edirəm. Sizin bizə verdiyiniz istənilən məbləğda pul, özü önəmli olan məbləğ deyil, niyyətdir. Bir manat göndər, amma kişi o göndər. Bir manat, sənin bir manat sənin kasıb salmaz. Amma onun mənim üçün, mənim xalqım üçün çox böyük əhəmiyyəti var. 100 rubl Rusiyada pul deyil. 1000 rubl da pul deyil orada. Amma o mənim xalqım üçün, dövlətim üçün çox böyük əhəmiyyət kəsb edir. Unutmayın, xahiş edirəm yardımınızı əsirgəməyin. Diqqət ekrana. Mühtərəm hakimlər. Bildiyiniz kimi gündən həkim nəzarəti ilə ağır dozalı dərmanların, ağrı kəsicilərin qəbulu gün ərzində bir neçə dəfə təcili yardım həkiminin tibbi yardımı ilə həyata keçirilən məhkəmə iclaslarını nəinki proses iştirakçılarının, həmçinin tibbi personalın, məni müşahidə edən DTK əməkdaşlarının, məhkəmədə iştirak edən hər kəsin gözü qarşısında baş verir. Səhətimdən danışmaq mənim üçün çox ağır bir mövzudur, ağır bir məsələdir. Bu bir acizlik deyil. Bu kimdənsə imdad diləmək əsla yox. Əsla yox. Mən öz haqqını Konstitusiya Komissiyasının üzvü kimi, müstəqil Azərbaycanın Konstitusiyasının ilk müəlliflərindən biri kimi Konstitusiyon haqqımı yaşamaq hüququmu, tibbi yardım almaq haqqımı tələb edirəm. Diqqətlə fikir verin, adam nə tələb edir? Adam olub baş prokuror, adam olub səfir, dövlətimizi xaricdə təmsil edib. Heydərin heykəllərini qoyardı orada burada. Bu rejimi təbliğ edir, deyirlər əslən. Adam indi yalvarır ki, mənim tibbi yardım almaq hüququmu təmin edin. Eldar müəllim, Allah qapını açsın. Bütün nöqsanlarına və eyblərinə baxmayaraq, əzizən vətənlər, kim məni necə qəbul edərsən, kim mən biləyəm ki, dostlarımdan qınayan da olacaq. Mənim Eldar Həsənovun bir çox məsələlərdə tutduğu mövqeyə hörmətim olub. Elə məqamlar olubdur ki, o baş prokuror ola-ola o rejimdə müəyyən işlər görüb, ədalətin bərpası ilə bağlı, amma görmədiyi, vəzifəsi olaraq icra etməli olduğu halda etmədiyi minlərlə də səhvləri var. Ki, o səhvlərin nəticəsində Azərbaycanın oğlanları, kişiləri, erməni güllətanlar tibbi yardım nədir? Sudan belə məhrum oldular.
Onlara elə işkəncələ verdilər ki, düzdür, tərtərdəki qədər olmamışdı, amma o zaman o dövrün parametrləri, deyək ki, əldə olan faktları baxımından başqa işkəncə növləri müqayisədə vəhşili idi. Adamlara elə işkəncə verirdi ki, mənim bir dostum var, Avropada dindi. Bu tətər məsələsini dinləyəndən sonra işkəncələrlə bağlı. Mənə deyək, yazdı ki, Qurban müəllim, o vaxtı mənə elə işkəncə verirdilər ki, mən Azərbaycanda olan bütün cinayətləri hamısının üstünə götürməyə hazır idim. Nə deyir də dedim ki, bəli, eləmişəm, başlıq, eləmişəm. Bunlar hamısı Eldar Həsənovun vaxtında olub. Va budur, Allahın ədaləti, ilahi ədalət budur. İndi həmin Eldar Həsənov dayanıb, nəyə yalvarır? Mənə tibbi yardım göstərin. Tibbi yardım almaq hüququmu pozmayın. Son 3 gündə mənim sağ tərəfim demək olar ki, 65-70 nisbəti ilə işləməyən bir vəziyyətə gəlib çıxıb. Sizə tibbi sənədlər təqdim olunur, surətləri mənə verilir. Son 2 ayda nəbzim heç vaxt olmayan, bu yaşımda xroniki ürək xəstəliyi olan bir insanın 110-125 arasında nə olduğunun fərqinə varırsınız. Ağır şəkər dərmanlarını qəbul edən insan şəkərin indi ölçdü. 7.5 ilə 9.5, 10.5 arasında bir vəziyyətdədir. Son 2 ayın vəziyyətini deyirəm. Əzizim Eldar bəy, Eldar Həsənov, Eldar müəllim, nə deyim mən sənə, qardaşım, dostum? Bəs mən həbsxanada olanda sən o sağında oturan, yaramaz Ordubaddan olan, Naxçıvandan olan o binamus Namiq Abbasov deyəndə ki, Qurban Məmmədov Moskvanın agenti olub, məlumatımız var, amma faktlarımız yoxdur. Niyə dönüb tüfürmədin özünə ki, əlçaq, oğraşkə də, nə yalan danışırsın? Nə demədin, ay Eldar Həsənov? Hə? Axı, sən bilirdin ki, yalan danışır. Sən bunu bilirdin. Ramin Usubov da bilirdi. Sadəcə əlimi belə qoyub, münasibət göstərməni başa düşdüm. Amma sən baş prokuror idin axı. Sən tutub orada onun qalstukuna demədin ki, tərbiyəsiz alçaq. Sən təhlükəsizlik nazirisən. Əgər Qurban haqqında, Cəmal haqqında əlində belə bir faktın varsa, ver, mən bu dəqiqə Qurban Məmmədov həm də vətənə xəyanətdə də, bəs Rusun casusu kimi iddiam eləyim. Nə demədin? Hayır, dərəsən. Allah qapını açsın. Əsən vətənlər, hamı qulaq asın. Kamran Əliyev, Danabaş, sən də bax, xan da sən də bax. Hamınızın taleyi belansı olacaq. Gözlüyün, bir şey verin. Onlardan sonra. Bildiyiniz kimi, sizdə tibbi sənədlər də var. Mən 18 dərmanla DTX istintaq təcrübəxanasına gəlmişəm. Bugün 31 dərman içirəm. Səhətim olduqca ağırlaşmasına baxmayaraq, mənə ixtisaslaşmış tibbi yardım göstərilməsinə, müayinə olunmağıma, müalicə aparılmasına, bir məmur tərəfindən qəti qadağa qoyulub. Eldar müəllim, mənə gərək ki, o məmur düz eləyib. O məmur düz eləyib, çünki sən də mütləq elə münasibət görməlisən ki, vaxtı ilə sənin də vaxtında başqalarına qarşı törədilən bu əməllərin belə deyək də, cəzasını alasan. Əsən vətənlər, Aydın Şürov adlı sosial şəbəkələrdə hamınıza tanış olan bizim bir qardaşımız var, Qubatlı'dandır. Vaxtı ilə Qubatlı'nın müdafiəsində, çöbək Qubatlı'nın yox, ümumiyyətlə torpağımızın, vətənimizin müdafiəsində müstəxsna rolu olan qardaşlarımızdan biridir. Səhra komandiri olub. Aydın Şürov. Bunu da salamlayıram. Aydın Şürovun qardaşı həbsdə idi. Özdə şərlənib həbs olunmuşdu. Onun qardaşı ağır xəstə idi. Gətmişdilər Pentestar xidmətinin mərkəz xəstəxanasına. Nə qədər yazıb müradət elədilər ki, bu adam ölüm ayağındadır. Bunu buraxın, geçsin evində ölsün. Onunla malicəsində şərait yaratdılar ki, Aydın bəy onu aparsın, normal xəstəxanada malicə elətdirsin.
nə də vaxtında onu buraxmadılar. Baxmayaraq ki, qanunda birbaşa göstəriş var ki, o elə ağır, 4-5 ağır onda xəstəlik var idi ki, bugünkü qanunlara görə mütləq buraxılmalı idi oradan. Mütləq. Özdə ona elan edilən ittiham dəhadızlıqla bağlı o qədər güncül və əsaslı bir ittiham idi ki, onu buraxmaq olardı, amma buraxmadılar. Eldar Həsənov onda baş prokuror idi. Mənim heç vaxt yadımdan çıxmaz, Allah heç kəsə onu xidmət eləməsin. Mən onun həyat yoldaşının ayaq yalın o maşının dalında qaçdığını heç cür yaddan çıxara bilmirəm. Bilirsiniz, mən özüm 3 dəfə həbsdə olmuşam. Mən həbsxanada olan adamın ailəsinin nələr çəkdiyini gözəl bilirəm. Həbsdə olan adamın övladlarının, xüsusilə az yaşlı uşaqlarının nələr çəkdiyini, onun həyat yoldaşının hansı müsibətlərdən keçdiyini gözəl bilirəm. Amma o gördüyüm səhnə ki var idi onda. O mənim ailəmin çəkdiyi əzablarla müqayisədə qeyri-adi bir şeydi. Mən onu görəndə dəhşətə gəldim. Deməli, hamı yığışıb, mən də dostum getmişəm xəstəxananın qabağına. O 6-cı kolonun yanında var, orada. Maşın salmışıq səhriyə, gəlinin xəbəri yoxdur. Gəlin hələ bilmir vəziyyət necədir. Cavan gəlindir. 2-dən 3-dən azər uşağı var. Maşın, təcili tibb yardım maşını ilə meyri səhərdən çıxadırıq. Qadın dedi ki, mən görmək istəyirəm. Mən istəyirəm, oturam onun yanında, həyat yoldaşını görmək istəyir. Artıq bilir ki, görə bilmədi bir də, bilinmir nə vəziyyətdədir, çox ağır durumdaydı. Bu ayaq yalın elə bir haray sala-sala qaçırdı ki, onlar xasınca o maşının dalınca. Aydın da mən də qaldıq, neyini bilmədik. Gəlin qaçdı-qaçdı, axıq çıta bilmədi maşına durdu. Sonra Aydın bəy maşı yaxınlaşıb, təskinini verib bitəri maşına tutdular. Onun orada, o qadından sonra səs var idi ha, o mənim bugünə qulaqlarımdadır. Beləsi əzən vətənlər, Azərbaycanda bir deyil, 5 deyil, 1000 deyil, minlərlədir. Tərtər onların növbətçisidir və ən kütləvisidir. Bu şeylərin əsasını Eldar Həsənov, sənin müdafiə elədiyin Heydərizm qoyub. Bütün bunlar sənin baş prokurorluğun dövrdə formalaşan rejimin fəaliyyətinin nəticəsidir. Sən də bu rejimə xidmət edirdin. İlahi ədalət budur ki, bugün sən durub vaxtı ilə sənin qabağında it kimi quyruq buluyan, sənin hər əmrinə icra etməyə müntəzir olan bu gədələrdən imdad diliyirsən. Bax, ilahi ədalət budur. Yalvarırsan ki, mən 18 dərman qəbul edirəm, mənə yazdığınız gəlsin, hüququmu bərpa eləyin. Diqqətlə qoraqsın, görün, sonra daha nə deyir Eldar Həsənov. Bir dəfə demişəm, o yiyəsinə dəyməzlər prinsipinə əsaslanaraq ad çəkmək istəmirəm, məmurlardan çəkmək istəmirəm. Möhtərəm sədir, möhtərəm hakimlər, siz çox təcrübəli insanlarsınız. Bildiniz də dedi ki, mən bilirəm ki, bir məmurun tapşırıqdır ki, mənə yardım edəməsinlər. O məmurda əsən vətənlər bilirsiniz kimdir? Fodorasyonu. O məmur bu adamdır. Bir dəqiqə onu mən görüm. Tapa biləcəyim yoxsa yox. Onu Azərbaycan xalqı tanımalıdır, bilməlidir. O adam bu adamdı. Budur. Ələskərov Fuad Murtuzoğlu. Bu binamız gədə bu Fuad Ələskərov. Tapşıq veribdir ki, Eldar Həsənova orada tibbi yardım göstərməyin. Onu öldürmək istəyirlər. Açıq şəkildə Respublikanın sabiq baş prokuroru olmuş
Azərbaycan uzun illər Avropanın bir neçə dövlətində səfir kimi təmsil eləmiş, yəni Azərbaycanın siyasətini təbliğ edən bir adam belə hörmətsizcəsinə, belə alçaldıcı bir formada ölümlə üzə qoyulub. Elərə sənəm. Onu da eləyən həmin bu altıq gedədir. Fuad Ələskərov. Niyə? Çünki Fuad Ələskərovun dayısı oğlu, bibisi oğlu, biri var idi, onu Eldar Həsənov vaxtilə polis rəisi işləyəndə Nizami, nədə onun adı, həbs eləmişdi. İndi əllərinə fürsət düşüb, intiqamı alırlar. Eldar Həsənov, incimeyin. Bu şəraitin, bu rejimin yaranmasında sənin müstəsna rolun var, dostum, qardaşım. Allah qapınaşsın. Mən nə deyim sənə? Öz günahındır. Allah Taala sənin günahların bir hissəsini bu dünyada verir. Mən inanıram ki, artıq həbsxanada olanda şəxsən mənim də, başqa siyasi məhbusların da, şəxsən sənin imzanla və ya sənin ən azı susmağınla həyata keçirilən o siyasi həbslər ki, var idi. O adamların nələr çəkdiyini, yəni insan da, ailən də başa düşürsünüz, dərk edirsiniz və hiss edirsiniz, yaşayırsınız. Mən istəyirəm, əzizim vətənlər, Eldar Həsənovun taleyi bütün məmurlara görk olsun. İzləyin. 21-ci əsrin 21-ci ilində belə qeyri-humanist, qeyri-insani davranışın, mənəvi psixoloji işgəncənin, mənə qarşı amansız qəddar münasibətin nəyə hesablandığı, nələrdən xəbər verdiyinin izahına ehtiyac qalmır. Ehtiyac var, Eldar müəllim. Vallahi ehtiyac var. Sizə qarşı olan bu hərəkət, onun mənasını xalqa izah etmək lazımdır. Bir məqsədləri var. Qalan bütün məmurlara dərs versinlər ki, baxın, ha, yadıva gəldə mənə həbs edəndə məqsəd nə idi? Əsən vətənlər, 98-ci ildə birdən-birə mənə həbs elədilər. Cəmiyyət şoka düşdü. Cavanların çoxu bilmir, mən kiməm. Tanımırlar məni. Erası vardı, deyirdi ki, bunu biz böyütmüşük, göyə mənə siyasət edibdər. Dönən uşaq deyir, mən balazı, 5-ci uşağımdan da balaza deyil. Deyirdiklər ki, mənə göyə olan siyasət edibdər, olan mənə gətiriblər siyasətə. Bunları indi bəzən xatırladıram, çünki bilirəm ki, müəyyən bir nəsil var ki, hələ də mənə tanımır. Amma mən özümü tanıdacaqım sizə, bütün dünyaya mən tanıdacaqım özümü, darıxmayın. 98-ci ildə mənə həbs elədilər. Mən həbs olanda Azərbaycan cəmiyyəti şoka düşdü. Niyə? Ki, Azərbaycan tanımış məşhur bir vəkil. Yüzlərlə, minlərlə insana kömək eləyən ona buna altdan bir adam. Günün-günün ota baxdı, qanunsuz asa həbs olunur. Heç bir sübut yox, həbs olunur adam. Məqsəd, xof mexanizmini bərkitmək idi. Ayılmaqda olan o vaxt 97-98-ci illər artıq apardığımız bizim təbiqat nəticəsində toplum yenidən özünə gəlirdi. 93-də artıq 5-i keçmişdi silahlı dövlət çevrişindən. Yavaş-yavaş artıq qəzetlər Heydər Əliyev haqqında açıq kəskin yazılar yazırdı. Mən bəndəniz Heydər Əliyev haqqında gedin oxun ürüyəti. Nələr yazırdım? Bunlar görürdülər ki, cəmiyyət ayılır, oyanır. O xof mexanizmi bərkitmək üçün mənə tutdular. Cəmiyyət doğrudan da o vaxt vahimiyyə düşdü. İndi Eldar Həsənovu həbs elətdirməklə əsrin vətənlər, bu rejim ətrafında görsədi ki, baxın, mən özümün keçmiş sabir baş prokurorumu, səfir kimi məni orada burada təmsil edən, dədəmə heykəl qoyan bir adamı belə mələdirəm, onun mağazı olmağı qoymuram. Baxın, siz ananızı ağladaram. Eldar Həsənovdan əsrin vətənlər müqayisədə, indi böyüklər bilir, bu işləri bilənlər bilir, sahib kərimi də yəqin göz işləyəcək bu barədə. Eldar Həsənovla müqayisədə bugün İlham Əliyevin ətrafında olan məmurlar arasında ikinci bir şəxsiyyət yoxdur ki, Eldar Həsənov qədər sabahlı olsun, varlı olsun, pullu olsun, tayfası olsun, arxası olsun, imici olsun, neynəsin, ikinci bir adam yoxdur. Onun 50%-ına çatan adam yoxdur. O deməkdir ki, Eldar Həsənovun başına bu gələnləri görəndən sonra məmurcuqlar var, ha. Bunlar o yolunub, yolunduğuna görə içdən yanmasın deyə məşhur anekdota deyildiyi kimi Stalinin çəkməsinə sığınan toğuqlar kimi, aç köpəklər kimi İlham Əliyevin ayağını yalayacaqlar. Eldar Həsənovun həbsi bu nə hesablanıbdır?
Ki baxın ha, bax mən Eldar kimi bir adamın anasını belə ağladıram, görün sizə neyin yerəm. Qurban Məmmədovun evinin 5 sentyabr 2020-ci ildə vəhşicəsini dağıdırmasında da məqsədi oydu. Sənə bir xalq olaraq göstərdilər ki, bax ha, mənə rəhmə danışan evin dağıdaram. Bədi bax millət, sən çıxmalısan ki, mən də varam, mən də kişiyəm qurban kimi. Mən də deyirəm, mənim də evim dağıd. Mənim qurbanda nə əməskikdir ki, mən ondan da artıq kişiyəm. Dönüb arvadına, qızına deməliydin ki, hə, bu qurban təhdə elə, mən də varam, mən də gedirəm sözümü deməyə, qoy mənim də evimi dağıtsın. Bu dələduz alçaq, bu Heydər İləməliyev, bu cinayətkar binamız gədə, hamımız evin dağıdası deyil ki, bu milləti yeyib qutaran deyil ki, başa düşün. Eldar Həsənov həbs edirlər, bir dənə qohumu ayağa durur söz demir. Siz kimsiniz? Eldar Həsənovun çörəyini yiyənlər, bəli, məhz Eldarın çörəyini yiyənlər. Eldarın hesabına müxalifətçilik edənlərin 90% dillərini udublar. Baxın siz. Eldar Həsənov müdafiəyən yoxdur cəmiyyətdə. Niyə? Şəxsiyyətləri yoxdur axı. Xof mexanizmi elə düzəldir bilər ki, qorxur hamısı. İt kimi qorxurlar. Əmlakı itirməkdən qorxur, işini itirməkdən qorxur. Millət belə olmamalıdır. İzləyin. Haqq səsimi, sözümü, mənə qarşı olan haqsızlık və ədaləsizlikləri Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Baş Komandanı Cənab İlham Əliyevə çatdıran, məruzə edən, məlumat verən yoxdur. Vay, vay, ay Eldar Həsənov. Bax, bunu səndən gözləmirdim. Bunu səndən, sən hər şey deyə bilərdim, amma deməməliydin. Sən orada nərildəməliydin mən. Sənin vaxtında həbs olunanda 98-ci ildə. Bax, məsələ budur ki, dostlar. Bir çox şeyi nəsə həyatı düz yaşamırıq. Həyatı düz yaşamırıq. Əziz vətənlər, 1998-ci ildə mən həbs olunmuşam. Bu çıxışım 29 iyun olur 98-ci ildə. Baş prokuror Eldar Həsənovdur. Bu da bu. Sonra çıxartdı xirdən etdi. Ay, gəşdi Azərbaycan. Bax, budur sənin arxasından getdiyin kişilər. Belə sınırlar. Onu eləməyədik biz. Və Azərbaycan gəşdi məndən mi götürməlidir? Bəzi yaltaq məddahlarda yox. Stefan Çivəyəqin Rümən Rolan haqqında gülər bir sözü var. Bilirsiniz, Rolan Hitlerin ideyalarını qəbul eləmədi və önə qədər də mübarizə apardı, görün dedi. Ümumiyyətlə, İfadəmə belə işlədi, deyir ki, bütün dünyanı diz üstə döşdürən bir güc bir azad vicdan qarşısında daim aciz qalmışdır. Necə ki, Trotski Stalinist-ə girildi. Elədə də Roman Rolan girdiklərin yoxusuna, mən də girəcəm sizin yoxunuza. O prokurorun siz hakimiyiz, Heydər Əliyevin. Mən də girəcəm sizin yoxunuza. O prokurorun siz hakimiyiz, Heydər Əliyevin. Mən sözümü deyəcəyəm, mən aslında deyəcəyəm, kəsəzi deyəcəyəm. Çünki mən öz düz olduğumu qətəmirəm. Bugün özümüzə qarşı olan bu məhkəməni yenə deyirəm, Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə və mən bugün özümüzə qarşı olan bu məhkəməni yenə deyirəm, Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə, mən cinayət eləmişəm, mənə qarşı tədbir görür, qətiyyən. 49-cu ilə sənəd qəbul olunur beynəlxalq sənəd, genosid hər hansı bir millətin üzvü olduğuna görə fiziki zəhətdən məhv edilmək və yaxud da yaşadığı yeri tərk eləmək üçün iqtisadi dözümsüzlük şəraitinə məruz qoyulmaqdır. Bu genosiddir. Azərbaycan Türk'ü buraya getirməlidir, siz ülkələsi deyilir. PKK'nın o köçmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. PKK'nın o köçmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. Artık qorxudum İran'a, Türkiyə, Rusiya, Qafdasan, bu mümkün o şeydir. Azərbaycanda kimlərsə, millətin toplum alanında, ayrı şəxsiyyətlərin fərd olaraq, qrupların qrup kimi, alçalmasından, siyasi əzilməyindən, sözünü geri götürməyindən ləzzət həzz alır. Və mənim kimi adamların təqib olunmasının bir ilə də səbəbi var ki, bu azad vicdan sahibləri söz deməklə, heç bir xofa, qorxuya baxmadan danışmaqla millətə ayrılırlar, uyadırlar. Və bunun qarşısını almaq lazımdır. Bunlar bu millətin fasilə adamlarıdır, fasilə adamlarıdır. Bu millətin məhv eləməsi, onun bu adamları məhv eləmək lazımdır. Bu iqtidada o yoxdur. Mən
bazı da duruşunasını tarih okumuşam. Tarih elmlerle de müxtəlif dövlətlərin tarihini de maraqlanmışam. Mən hələ elə bir dövlət, elə bir tarih bilmirəm ki, müharibə vəziyyətində olan bir ölkənin hökmdarı olasan, düşmən qarşısında bu qədər aciz, avara, zəlil, öz xalqın qarşısında bu qədər qəddar və zalim olasan. Mən belə bir hökmdar görməmişəm, bu Heydər Əliyev. 20. əsrin axırında Azərbaycanda peyda olur. Olsaydı, 27 il yaxından tanıdığım cənab İlham Əliyev belə haqsızlıqlara, qanunsuzluqlara, mənəvi psixoloji işgəncələrə, təqiblərə, ayrı seçkinliklərə imkan və icazə verməzdir. Eşidirsiniz dostlar. Mən doğulmuşam 1959-cu ildə. 98-ci ildə mənim neçə yaşım var idi? Bilən var mı? Neçə yaşım var mənim? 59-cu ildə doğulmuşdum. 98-ci ildə həbs olunmuşam. Və mən sadəcə vəkiləm. Universiteti qutarandan vəkil işləmişəm. Eldar Həsənov baş prokuror olub. Eldar Həsənov səfir olub. Eldar Həsənov 70 yaşında hələ də başa düşməyibdir ki, bütün bunların hamısını eləməliyir, qəsdən və bilə-bilə eləyir. Və ömrünün bu ahal çağında onsuz da öldürülür Eldar Həsənov. Bu məqamda ömrünün son nəsə olmasa şərəflə yaşayıb, ona qarşı bu alçaqlığı eləyən bu rejimi ifşa eləmək, keçmiş səhvlərinə görə, nöqsanlarına və günahlarına görə Azərbaycan xalqından üzr istəyib bu rejimin üstünə getmək, xalqa müraciət eləmək əvəzində həbsxanada görün necə yalvarır. Bu əzəmətli vətənlər mənim xalqımı sındırmağın növbəti üsullarından biridir. Bax, Eldar Həsənova inanan, hörmət edən Azərbaycanda yüz minlərlə insan var. Bax, budur. Sizin hörmət elədiyiniz kişi mən belə nakiş edərəm. Mən belə sındıraram. Bu deyil Əməliyevin əxlaqı. Budur bu rejimin mahiyyəti. Bu da heydərizm. Görün, Eldar Həsənov nələr deyir. Müstəqil Azərbaycan dövlətimizin birinci Qarabağ müharibəsinin bugünkü hakimiyyətimizin ən ağır, ən təhlükəli illərində canı, qanı, əməli fəaliyyəti və ondan sonraki illərdə bir insana belə davranışın nə bəndə, nə tarih, nə də uca tanrı götürər. Eldar Həsənov, sənin vaxtında mənə və mənim kimi yüzlərlə, minlərlə siyasi məhbusa qarşı törədilənləri də Allah, tarix götürmədi. Ona görə bugün sən indi oradasan, qardaşım, dostum. Şeytana xidmət eləmək olmaz. Səhv buraxmışsınız, sonra səhvinizi bugün etiraf eləyin. Kesin xalqın tərəfinə. Mən buradan Eldar Həsənovun bütün tərəfdarlarına, ona inanan, hörmət eləyən hamıya və bütün məmurlara səslənirəm. Eldar Həsənovun səhvini təkrarlamayın. Necə ki, gec deyil, kesin xalqın tərəfinə. İstifa verin. Ya da istifa vermədən harda ezamiyyət adından gedin, qayıtmayın. Amma oradan xalqa müradiyyət eləyin. Qoşulun mənə. Dəstək verin mənə. Azərfilm ailəsində qoşulun. Azərbaycan xalq hərəkatı dəstək verin ki, biz bu rejimi devirə, yoxsa hər birinizin sonu Eldar Həsənovdan yaxşı olmayacaq. Valla. Axı mən səhətimin nə qədər ağır olmasına baxmayaraq. Siz nə deyirsiniz? Buyurun, davam edin. Siz nə deyirsiniz? Heç də demir, Eldar mənim. Davam edin. Axı mən səhətimin nə qədər ağır olmasına baxmayaraq, heç bir ədalətli qərar gözləmədiyim müdafiə hüquqlarımın davamlı pozulduğu məhkəmə iclaslarında ilk gündən elə bugün daxil iştirak etməkdə israrlıyam. 3 aya yaxın bir müddətdə mən məhkəmə iclaslarında təqsirsizliyimi faktlarla, sənədlərlə, dəlillərlə, sübutlarla ortaya qoydum. Eldar bəy,
Eldar Aslanov, bəs mən o vaxt 98-ci ildə günəşkar olmadığımı sübut edilən dəlillər qoymamışdım mı? Və siz mənə iddiam verəndə ki, mən 98-ci ilin yanvar ayının 25-ində, 21-ində Bakıda nə bilim Cəmaladın Əhmədov kimləsə başıma yığıb cinayətçi dəstək yaradı bu işləri görmüşdüm. Bunda mən sizə təqdim edirəm axı mən Lənkəranda olmuşam məhkəmədə, istintaqda. Yalan deyirsiniz, bəs onda niyə mənim dəlillərimə baxmadınız? Dostlar, əziz vətənlər, mən çox arzu edirəm ki, Eldar Əslanov tezliklə azadlığa çıxsın. Çox arzu edirəm. Çox istədim ki, oyunun bu şeyləri iki huşnaz kimi oturam, dartışam. Və xalqıma bir şey göstərəm ki, bir şey biləsiniz. Şərə qulluq edənlərin hamısı gec və ya tez o şərin qurbanı olacaqlar. Bir namuslu adam, bir əxlaqlı adam, bir sabahlı adam öz məmləkətində, öz ölkəsində belə bir rejimin qurulmasında iştirak eləməməlidir, yardım eləməməlidir. Akilər, eləməliyə xəstədir. Kaligula, Roma, əxlaqsız idi. Və sonra qulluq edənlər. Və siz kimsiniz? İləməliyəm kimliyi bəllidir Atxanmıya. Onun psixoloji qurub vəziyyəti də, onun ağıl səviyyəsi də, onun qabiliyyəti də, onun insanlara kin nifrəti də, onun bu xalqa nifrəti də, iyrənməyi də mənim xalqımdan. Hamıya bəllidir. Və siz kimsiniz? Siz niyə ona yardım edirsiniz? Eldar Həsənov da yardım eləmişdi. İzləyin. Əgər hörmətli məhkəmə heyətinin, hörmətli dövlət ittihamçılarının, hörmətli vəkillərin iş qrafiki imkan verirsə, məhkəmə iclaslarını hər gün mümkün deyilsə gün aşırı keçirilməsini, sifarişli cəza hökmünün elan olunmasını sizdən xahiş edirəm. Əminliklə qarşınızda onu da bildirirəm ki, ömür qafa etsə, gec tez mən tam bəraətimi alacağım. Bağışlayın, vaxtınızı aldım. Orada mahsubatı ekspertiz asır. Dostlar, mən burada müraciət edirəm Eldar Əslanovun qohumlarına, tərəfdarlarına, ona hörmət edən insanlara. Siz doğrudan bu adamın intiqamını bu yaramaz gədədən ala bilmirsiniz? Hə? Bacarmırsınız siz? Mənə dəstək verin. Mənə dəstək verin, xalqa dəstək verin. Biz o intiqamı alacaq. Hamısından alacaq. Bunların heç bir yaxa qutara bilməyəcəklər. Bunlar bu Azərbaycanda törətdikləri bu binamus hərəkətlər var ha. Hamısının cavabını verəcəklər. Narahat olmayın. Ama kişi olun, ləyaqətiniz olsun sizin də. Vəzifənizi icra eləyin.